Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar Türkiyə Silahlı Qüvvələrinin bir qrup hərbi heyəti ilə Azərbaycana səfər edib. Yeni Avazkom xəbər verir ki, bu barədə Hulusi Akar Twitter səhifəsində yazıb. Nazir bildirib ki, sabah Türkiyənin geniş tərkibdə hərbi nümayəndə heyəti Azərbaycan-Türkiyə quru qoşunları və hərbi hava qüvvələrinin birgə döyüş atışlı taktiki və taktiki uçuş təlimlərinin yüksək səviyyəli müşahidəçi günü çərçivəsində təlimlərin birinci mərhələsinin son epizodunu izləyəcək. Turaz Qartalı 2020 Azərbaycan-Türkiyə birgə taktiki uçuş təlimlərinin birinci mərhələsində Azərbaycan və Türkiyə Hərbi Hava Qüvvələrinin qırıcı təyyarələrinin ekipajları təlim məşq uçuşları keçiriblər. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, təlimin mərhələsinin ssenarisinə uyğun olaraq hərbi təyyarəçilər pilotaj texnikası, həmçinin qoşa və manqayla uçuşları məşq ediblər. Döyüş təyyarələrinin ekipajları qarşıya qoyulmuş tapşırıqları müvəffəqiyyətlə icra ediblər.